Salam əziz ev satıram kanal izləyiciləri. Bugün sizə Qəbələdə satışa çıxan bir obyekt barəsində məlumat vermək istəyirəm. Yeni market hər kəsin tanıdığı Qəbələ şəhər mərkəzi məscidinin yanında. Yeni marketin arxasında belə bir obyekt satışa çıxdı. Deməli, əsas yolun tam üstündə yerləşir obyekt və obyekt hal-hazırda icarədədir. İndi isə obyekti sizə yaxından tanış edim. Qarşımda gördüyünüz dikili 200 kvadratdır. 7 sotun içərisində yerləşir. Hal-hazırda obyekt arendadadır, icarədədir. Gördüyünüz kimi mal boşaldılar bura. İçərisində 200 kvadrat qədər geniş ərazisi var. Bax, gördüyünüz bu obyekt satışdadır. Hal-hazırda malların paylanma mərkəzi kimi istifadə olunur. Və çox münasib qiymətə təklif olunur. Gördüyünüz bu obyekt cəmi 60 min manata təklif olunur. Sənədləri qaydasındadır.